Həftənin 6-cı günü və Ayrıbən nefrində yaşamaq gözəldir izləyirsiniz. Artıq daimi tamaşaçılarımız bilir ki, biz həftənin 6-cı günləri biraz ənənəvi vaxtımızdan fərqli başlayırıq. 3-ün yarısıdır, ardasa 3-ə qalır. Yaşamaq gözəldir efirdədir və 1 saat boyunca siz yenə də bizi izləyə biləcəksiniz və suallarınızı eşidə biləcəyiz tamaşaçılarımız. Hər yerdən bizi rahatlıqla yığa bilərsiniz, hətta ölkə xaricindən də və ödəniş tələb olunmur zənglərimiz üçün 02-585-3515 canlı efirimizin nömrəsidir. Bugün çox önəmli mövzulardan biri olan aşağı ətrafların yaralarından danışacaq, söhbət ayaqlardan gedir. Bu müxtəlif problemlərin nəticəsi olaraq belə deyə, bir üzə verə bilər, özünü üzə çıxa bilər. Niyə yaranır və bunu aradan qaldırmaq üçün nə etmək lazımdır? Və mütəxəssislərimizlə tez-tez müzakirəmiz əsnasında yaralı bir nöqtəyə toxunurlar ki, insanlar özləri çox zaman özlərini müalicə eləməyə çalışırlar və bu yaraları daha dərin vəziyyətə gətirirlər. Fleboloq cərrah İsmail Əskərov Azərbaycan Tibb Universitetini bitirib, Respublika Klinik Xəstəxanasında cərrahiya ixtisası üzrə rezidentura keçib, Ankara Nümunə Tədris və Araşdırma Xəstəxanasında ixtisaslaşma təhsili alıb, Baltik Fleboloqlar Cəmiyyətinin üzvüdür. Doktor, xoş gəldiniz. Salam, hər vaxtınız xeyir. Yazın, trofiki xoralar, bunlardan danışacaq, bəli, gələn kimi işə başlamışıq müzakirəmiz üçün. Doktor, trofiki xoralar niyə yaranır? Nədir trofiki xora? Ümumiyyətlə, mən niyə bunu trofiki xora olaraq yazdım? Çünki ictimaiyyət daha çox bu xəstəlikləri trofiki xora olaraq adlandırır. Bu əslində, tip belə adlandırmır mı, tipdə, doktor? Tipdə, müasir tipdə bunun adı keçər, xroniki yara. Xroniki yara. Xroniki yara, bəli. Sadəcə köhnə sovet terminolojiyasından trofiki xora olaraq keçər. Nədir, bəli. Nədir trofiki xora və ya xroniki yara, belə deyək? Bildiyimiz kimi, dəri səthinin pozulması ilə və ya hər hansı bir travma olduğu və əmələ gəldi yara. Dəri defektinin yaranması olur, bu yara sayılır. Əgər yara 3 ay ərzində sağalmırsa, bu yaralar sayılır trofiki xoralar. Hər hansı yara səbəbdən. Yara 3 ay ərzində sağalmazsa, trofiki yaradır. Bəli, sıradan təsəvvür edək, bir əlimizdə, ayağımızda bir kəsik əmələ gəldi və aldı bir açıq, bir aktiv, kəskin yara oldu. Bəli. Həmin yara müəyyən bir müddət ərzində sağalır. Əgər bu yara, bir daha deyirəm, 3 ay və daha uzun müddətdə sağalmırsa, bu sayılır trofiki xora və ya xroniki yara olaraq adlanır. Çox böyük bir mövzudur, yetərincə çox sayılı xəstəlikləri əhatə edən xəstəlikdir. Hələ, məsələn, biz şəkərli diabeti təkcə götürüb danışanda çox böyük bir belə deyək, mövzunu əhatə elədiyini görmüşdük. Bu arada mən tamaşaçılarımıza interaktivimizi də təqdim eləyəcəm. Bu da diqqətinizdə olsun, xüsusilə də spirtli içkilərlə bağlıdır. Sizcə spirtli içkilər nəticə etibarilə ayaqlarımızda yaralara səbəb olarmı deyə soruşuruq sizdən. Ayaqlarımızda yaranan yaralardan söhbət gedir, periferiyadan gedir söhbət. Bəli, xeyir və bilmirəm deyə fikirlərinizi yazıb bizə göndərə bilərsiniz 81-854-də. Proqramımızın sonunda doktorumuz da bu suala öz münasibətini bildirəcək. Görə həqiqətən də spirtli içki kimi bir zərərli vərdiş ayaqlarımızda yara yaradarmı? Doktor, ən çox belə deyək, trofiki yaralar nədən yaranır? Daha çox nəyin nəticəsi olaraq özünü göstərir? Bəzən pasientlərdən belə bir ifadələr eşidirik, deyir, inanmazsınız, mənim bu yaram çox kiçik bir nöqtə idi. Mən ona müdaxilə elədim, nə bilim, qaşıdım, böyüdü və ayağımda böyük bir sahəni əhatə elədi. Yəni, onların yaranması bu qədər bəsitdirmi? Trofiki xoranın yaranması üçün əksər hallarda bir kiçik bir travma lazım gəlir. Məsələn, diabetik ayaq yaralarını bir nəzər etsək, diabetik ayaq yaralarının, qangrenalarının başlanmasının statistik olaraq 80%-nin kökündə mikrotravma durur. Yəni, bir ayaqqabının sıxması və ya bir mismarın batması, bir düymənin batması, yəni kiçik bir travma, ya dırnağın tutan vaxtı qayçının kiçik bir zədələnməsi yekun olaraq bu yaranın əmələ gəlməsinə səbəb olur. Məqam nədən ibarətdir? Sıradan aktiv kəskin yaralarda əl kəsildi, ayaq kəsildi, qanama oldu. Müəyyən bir müddətdən sonra yaranın içərisində yara sanki bir ərplə örtülür, yaranın bir iltihab dövrü olur. Və bundan sonraki dövrdə isə yaranın el arasında qaynaması deyirlər, dibdən qızarması. Biz qranulyasiya toxuması deyirik, qranulyasiya mərhələsi deyirik. Və bundan sonra isə həmin qızarmış ətin üzəri bir dəri ilə örtülür. Bununla da yara qapanır. Amma trofiki xoralarda nə baş verir? Yara əmələ gəldi, növbəti mərhələ, hansı ki, yaranın içərdən qızarması dediyimiz, qaynaması dediyimiz qranulyasiya mərhələsi
keçə bilmir. Yəni, yara var, yara defekti var, iltihab dövrü var. Növbəti mərhələyə keçməlidir, keçə bilmir. Və ya yara içərisi qızarmış bir toxmanı görə bilirik, bunun dəri ilə bərpa olunması baş verə bilmir. Yəni, yaranın inkişaf mərhələləri ki var, bu bir mərhələdə və ya bir neçə mərhələdə dayanır. Nəticədə yaranın sağalma tempi dayandığı üçün biz olaraq 3 ay və daha artıq müddət davam edir. Bu, trofiki xora və ya xroniki yara olaraq adlandırdıq. Bu arada efirimizi zəng eləmək istəyən tamaşaçılarımız üçün bir daha canlı efirimizin nömrəsini vurgulamaq istəyirəm. 012-585-3515. Amma doktorun özünə birbaşa müraciət eləmək istəyən tamaşaçılarımız varsa, ekranın sağ küncündə nömrələr görürsünüz, əlaqə nömrələri və ünvan görürsünüz. Götürüb bir yerə qeyd eləməyi unutmayın və birbaşa doktorun özü ilə də görüşə bilərsiniz. Qaldı ki, canlı efirimizə müraciət eləməyə buyura bilərsiniz, biz canlı yayımdayıq. Monitor görüntülərimizi də verəcəyik və onların da üzərində izahlarımız olacaq. Və doktor, burada gördüyümüz həmin görüntüləri izah eləyəcək ki, gördüklərimiz nədən ibarətdir. Bayaq hətta doktor vurğuladı ki, ola bilər ayaqda bir ayaqqabının döyməsindən olsun, ayaqqabı burarsa ayağımız ondan olar, hansısa bir yaranın nəticəsi olaraq böyük bir yaralara gətirib çıxara bilər. Doktor, gəlin bunları yavaş-yavaş belə deyək, kateqoriyamı ayıraq, yoxsa hissələrimi ayıraq, bunu siz daha yaxşı bilərsiniz. Məsələn, diabetdən dolayı gələn trofiki yaralar. Bəli, trofiki yaraları çox saylı, belə deyək, təsnifatlaşması vardır, amma daha çox rast gəlinən, əlbəttə ki, diabetik ayaq yaralarıdır, venoz yaralardır və baskı yaraları, yataq yaralarıdır. Ən çox rast gəlinən budur. Bunların içində 70%-ni təşkil edir venoz yaralar. Onlar daha çoxdur. Bəli. Amma tərsini düşünərdim. Məsələn, diabetik ayağı daha çox. İlkin olaraq düşündüyümüz diabetik yaralardır. Burada məqam nədən ibarətdir? Bu statistika dediyimiz Avropada olan istinaddır. Avropa və Amerika tibbinə olan istinaddır. Yəni, xaricdə diabetik bir ayaqla problem başlayanda insanlar daha erkən mərhələdə müraciət edir deyə. Bizdəkisidir. Bəli. O baxımdan diabetik ayaq yaraları orada venoz yaraları nisbətən daha az rast gəlinir və olduqda da daha tez sağalmaq başlayır. Yəqin ki, mən də bizim gündəmimizdən dolayı belə fikirləşirəm. Doğrudur. Yəni, mən də ilk dəfə belə deyək deyə o vaxt üçün oxuyanda tərs olaraq düşünürdüm yəni bu məsələni. Diabetik ayaq yaralarının, ümumiyyətlə, bu yaraların əmələ gəlməsində, xronikləşməsində səbəb nədən ibarətdir? Çoxsaylı səbəblər vardır. Bir, qan təchizatının zəifləməsi. Yəni, hər hansı səbəbdən qan təchizatının zəifləməsi. Bu, ola bilər ki, arterial təchizat zəifləyir, yəni ayağı qidalandıran damarlarla bağlı problem olsun. İki, venoz damarlarla bağlı, yəni ayaqda qan gəldi, bu qan qalxmalıdır. Bəli. Bununla bağlı, yəni yekun olaraq arterial durumun pozulması və ya limfatik damarların zədələnməsinə bağlı. Digər bir məsələ, infeksiyanın olması. Yarada bir infeksiya amili olur, mikrob olur və ya göbələk olur. Nəticədə bu yaranın sağalmasını ləngidir. Mikrobların özünün hesabına orada daimi olaraq orqanizmlə mikrob arasında daimi bir müharibə vardır. Həmin müharibə hesabına o yara daimi olaraq belə deyək, əriyir, toxmanı liz hiss edir, toxma çürüyür. Yəni, belə deyək, yara özünü sağaltmaq əvəzində başqa işlə məşğuldur. Yara mikrobla mübarizədir. Bəli. Bu, artıq bir mikroba bağlı olan bir məsələ. Və ya digər bir məsələ, yaranın daimi olaraq baskıya, təzyiqə məruz qalması. Məsələn, biz diabetik xəstələrdə ayaq yarasının əmələ gəlməsinin ən vacib məsələ bu baskının üzərindədir. Belə ki, şəkərli diabetli xəstələrdə nə baş verir? İki əsas amil vardır. Bir, qan dövranının, arterial qan dövranının zəifləməsi diabetik makroangiopatiyaya keçər və ikincisi diabetik neyropatiya dediyimiz sinirlərin ölməsi. Yaraların əmələ gəlməsinin 80%-in kökündə duran sinirlərin ölməsidir. Bəli. Burada şəkillərə baxsaq, mən orada bir həmin məqamları göstərəcəm. Monitorumuzun görüntüləriniz, zəhmət olmasa uşaqlar. Bu arada doktor, zəhmət olmasa o sinirlərlə bağlı vurgulayaq. Çünki bəzən deyirlər, bu qanlanmaya bağlı bir problemdir ki, bu bizim damarlarımızın problemidir, bilmirik, yoxsa sinirlərə mi bağlıdır? Məsələn, mən ən sayda şəkərli diabetdən əziyyət çəkən insan tanıyıram ki, onlar ayaqlarında kifayət qədər problem yaşayır ki, yeməklə bağlı, hiss etməməklə bağlı, üşüməklə bağlı. Amma onlar analiz olaraq heç bir nəticə görmürlər. Yəni, bir yoxlamadan keçirlər, bir doktorun yanında olar və ayağınızda heç bir şey yoxdur deyirlər. Amma nəticə itibarilə bu əlamətlər var. Yəni, insanlar bu əziyyəti çəkirlər. Bəli. Bunu aydınlaşdırmaq bu qədər mi çətindir? Baxın, əslində, diabetik ayaqla məşğul olan hər bir mütəxəssis, cərrah, xəstə klinikaya müraciət edərkən, əslində, çox asandır diagnostika olaraq bu yaranın
sinir zədlənməsinə bağlı olduğu, yoxsa arterial zədlənməyə bağlı olduğu, yoxsa onların kombinasiyasının zəminində inkişaf etdiyini aşkarlamaq. Əslində, yetərincə bu asandır. Və bir daha deyirəm, 80% halda yaralar sinirin zədələnməsi fonunda, yəni hissiyatsızlıq fonunda baş verir. Amma bizə, məsələn, müraciət edən pasiyentlərin əksər halda nə deyilir? Doktor, mənim ayağımda yara var, deyildi ki, bu yara sənin qan dövranı zəifdir, sənin qan dövranı yaxşılaşdıran dava dərman filan təyin edəcək ki, qan təchizatı yaxşılaşsın və yaran sağalsın. Biz indi şəkillər olsa da, mən sizə orada daha açıq aydın... Reklamlara çox az qalıb, doktor. Reklamlardan sonra bunu təqdim eləyəcəyik, həm sizə, həm bizə rahat olsun. Nəticədə nə baş verir? Sinir ölməsi hesabına, bu xəstələrdə ki, ağrı hissi yoxdur. Nəticədə bir yara var ayaqda. Ağrı hissi olmadığı üçün bu pasiyentlər bu yaranın üzərində rahatlıqla gəzə bilirlər. Yəni, bunlar əslində ağrıya dözmürlər. Sadəcə ağrısız vəziyyət olduğu üçün yaraya üzərində gəzə bilirlər. Nəticədə daimi olaraq həmin yaranın travmaya məruz qalması, yekun olaraq onun sağalmaması və yaranın dərinləşməsi, infeksiyalaşması və bununla da qangrenaya və digər yüksək səviyyədə infeksiyon prosesə çevrilməsi. Doktor, ayağın altında olan yaralar düşünürəm ki, daha geç sağalar. Çünki biz daima onun üzərinə bastığımız üçün, məsələn, ayağın başqa bir nahiyyəsində olsa, biz onun üzərinə basmayacaq. Yəni, sağalması haradasa bir az tez olar. Ayağın altında yara varsa, buna yanaşma necə olur? İnsan gəzmir, əyləşirmi bir yerdə, yoxsa bu necə ola bilər? Baxın, elə doğru məqam ondadır. Pasiyentlərin ən gec müraciət etmə səbəbi odur. Ayağın üzərində bir yara olduqda, bu travmaya məruz qalmadığı üçün, hər hansı bir maznan filanla əksər hallarda öz-özünə düzəlir. Yəni, bir kiçik bir məlhəmlə, bir yüngel, yara baxımı dedikmiş bir şeylə, yara sağalır. Onun üçün bu pasiyentlər niyə gecmiz müraciət edir? Pasiyent deyir, doktor, mənim ayağımda, mənim bir 50 yaşı var məsəl üçün, dəfələrlə bu yara əmələ gəldi, dəfələrlə mən onu sağaltdım. Günün bir günü yara əmələ gəldi ayağın altında və onu sağalda bilmədim. Niyə? Çünki insan düşünür ki, üstəki kimidir, yəni bir sarğı edəcəm filan hər hansı bir məhlulla, antiseptiklə, bu sağalacaqdır, amma indi sağalmır. Çünki altda olan yara. Və bu ağrının olmaması zəminində, məsələn, indi üzü qışa gedir də, qışda daha çox ayağın yanmaları olur. Radiatorun yanına ayağın qoyulması və ya isti suya ayağın qoyulması və ya qışda havanın soyuq olması zəminində rahatlıqla gəzilməsi, don vurması. Nəticədə ayaqda bir başdır termiki yanıqlar və ya don vurma formasında yanıqlar. Bu pasiyentlər yenə də düşünür ki, ayağın üstündə olan yara kimidir. Mən bunu sağaldacam. Bu sağaldacam dediyi 3 gün, 5 gün yekunda bir ətrafın, barmağın, ümumiyyətlə, bir ətrafın itirilməsində nəticələnə bilir. Elə üzü qışa doğru gedir, havalar soyuyur yavaş-yavaş. Bu xəbərdarlığımızı da eləyək, yəni üzərimizə düşən vəzifədir. Xüsusilə də şəkərli diabetdən əziyyət çəkən tamaşaçılarımız varsa, çox tez-tez isti, belə deyək, sobalara mı deyim, radiatorlara ya da ki, qızdırıcılara, elektrik qızdırıcılara yaxın qoyurlar ayaqlarını və burada yanıqlar alırlar. Bayaq doktorumuz vuruladı kimi, siz əslində ayağınızın yandığını hiss eləmirsiniz sadəcə, ayağınız yanır. Onlar isinmək məqsədi ilə yaxınlaşırlar, çünki daim bir soyuqluq hiss eləyirlər ayaqlarında, ehtiyatlı olmaq lazımdır. Bəli, burada soyuqluq hissinin əsas kökü bayaq dediyimiz arterial damar tutulmasına bağlı deyil, sinirlərin ölməsinə bağlıdır. Bəli, sinirlərdir. Elə hissiyatsızlığımız da buradan dolayıdır. Bəli, sırada məsələn, hər birimiz oturaq bir vəziyyətdə ayağımızı ayağın üzərinə aşırdığımız zaman nə hiss edə bilirik? Ayağı bir ayağını aşırdığınızda sanki ayaq şişib, sanki ayaq gicildir, daş kimidir, ağrıdır. Bu o demək deyil ki, ayağa qan gəlmir. Və ayağa qalxıb bir müddəti geriyə də bilmirik. Bu o demək deyil, ayağa qan gəlmir. Bu sinirin sıxılmasına bağlı olaraq hissiyat pozunluğu yaranır. İndi siz təsəvvür edin, bizdə bu bir dəqiqə, mən bir saat filan baş verdisə, bu xəstələrdə tədricən artan tempdə baş verir və bu aylarla, illərlə formalaşır. Nəticədə bu artıq, bunlarda biz bunu dərhal hiss edə bilirik isə ayağımızda. Onlar bunu tədricən baş verdiyi üçün hiss edə bilmir. Bu zamanın fərqində olmalılar yəni. Bu arada bir daha canlı efirimizin nömrəsini xatırladım. 02-585-3515 bizi rahatlıqla yığa bilərsiniz hər yerdən. Və doktora müraciət etmək istəyənlər üçün ekranın sağ aşağı küncündə gördüyünüz ünvan və əlaqə nömrələri məhz sizin üçün nəzərdə tutulub. Proqramımızın sonuna qədər yayımlanacaq. Götürüb bir yerə qeyd eləməyi unutmayın. Aşağı ətraflarda, ayaqlarda yaranan trofik xorallardan, yaralardan danışırıq. Və bunların yaranma səbəbləri, xüsusilə də şəkərli diabetdən dolayı yaranması və bayaq doktor yaxşı bir nüansa toxundu. Əslində, bizdə insanlar həmişə problemlərini, yəni içi biz daxil, insanlar deyəndə özümüz də orayı deyirik. Özümüz həll etmək istəyirik. Bəli, yəni həmişə ya özümüz həll etməyə çalışırıq, ya gecikdiririk, günü-günə satırıq, problemlərimizi can sağlığımızdan önə qoyuruq.
Şəxsən mən özümə söz vermişəm ki, bunu eləməyəcəm. İnanın, vaxt keçəndən sonra artıq, məsələn, dünən çox cüzi bir şeylə həll olunacaq problemimiz bugün elə böyük bir reseplərə, böyük bir prosedurlara çevrilir ki, bezirsən müalicədən də, doktordan da, əslində bu hər birimizin başına gəlir. Xüsusilə də trofiki yaralar varsa, şəkərli diabetlər varsa bizim əzizlərimiz, tamaşaçılarımız, bizi izləyənlər varsa ekran vasitəsilə səslənirik sizə. Heç də yüngül yanaşmayın, rahat yanaşmayın bu problemlərinizə. Çünki bu yaraları sonra sağaltmaq o qədər ciddi belə deyək, sizə problemlər yaradacaq ki, hətta biz efirimizə də dəfələrlə dəvət eləmişik, o pasientlərimizin nəticəsini göstərmişik necə olur. Ən yaxşı halda ləkəli bir dəri ilə qurtaracaqsınız bu problemdən. Qısa bir reklam arası biz müzakirəmizə davam edəcəyik. Monitor görüntülərimiz də hazırdır. Artıq elə mərhələlərlə, belə deyək, fotolarımızın da üzərində göstərəcəyik. Deyir, yüz eşitməkdən bir görmək yaxşıdır, gözlərimizlə də görək. Doktor, burada yara sağalmasının mərhələləri deyə bir foto təqdim edirik tamaşaçılarımıza. Gəlin, izahını siz verin. Biraz öncə dediyimiz kimi, bəli, yaranın sağalmasının ayrı-ayrı mərhələləri vardır. Xronik yara hansı halda baş verir? Bu 1, 2, 3, 4 mərhələsi arızıl olaraq keçirsə, bu artıq kəskin bir yara, yaranın tam sağalması nəticələnir. Bəli. Əgər bu yara bir travma əmələ gəldi, həmin yerdə bir qanama oldu, qanama dayandı, hansı ki hemoestaz dediyimiz, sonra iltihabi bir faktor baş verdi, yəni bir yaranın çirklənməsi filan fonunda. Əgər bu 2-3-ə keçə bilmirsə və ya 3-4-ə keçə bilmirsə və ya bunların hər ikisi, yəni 2-3 və 3-4-ə keçmək mərhələsində yara dayanırsa, bu oldu trofiki xora. İşin kökü bunu. Bəzən pasientlər gəlirlər, sıradan adi bir, belə deyək, diabetik ayaq yarasıdır. Deyir, mənə dedilər ki, sənin elə bir diaqnoz dedilər ki, diaqnoz nədir? Trofiki. Əslində, trofiki xora deyilən bir diaqnoz yoxdur. Bu, ümumiləşdirilmiş bir addır. Yəni, bu sistemləşdirilib bu adla. Bu diaqnoz deyil. Diaqnozun konkret olaraq bir xəstəliyin kökü vardır. Məsələn, deyək ki, xroniki arterial yara, xroniki venoz yara, xroniki revmatoloji yara. Bu artıq diaqnozdur. Yəni, konkret olaraq bir səbəbə bağlı olan bir şey. Növbəti şəklə çevirək və mən sizə... Keçək zəhmət olmasa növbəti görüntümüzə. Doktor, burada hara qədər yaralanmadır? Hansı təbəqəsidir? Dermis. Dəri dəraltı pi toxuması. Pi toxuması. Keçək növbəti görüntü. Burada nə var? Biraz dediyimiz kimi. Diabetik ayaq yaralarının başlanmasında kiçik bir travmadan başlayır. Bir barmağın ucunda kiçik bir qarlama sahəsi gördük. Bəli. Və pasiyent rahatlıqla gəzir. Əslində, pasiyent bizə buna görə gəlməyibdir. Bəli. Digər ayağının görüntüsü daha agresiv olduğu üçün, ümumiyyətlə, maksimum dərəcədə daha sadə görüntülər qoymağa çalışdıq ki, yəni ictimaiyyət baxımından. Pasiyent bizim yanımıza buna görə gəlməyib. Sağ ayağının pəncənin alt səthində 2 ildən daha çox mövcud olan bir yaraya görə gəlmişdi. Yəni, pasiyent üçün... Bu da narahat edir. Pasiyent üçün bu narahat eləmir. O halda narahat edir ki, artıq o yara, infeksiya o həddədir ki, artıq qızdırma 38-39 dərəcəyə çatıb, ayaq iyi verir. Orqanizm artıq cavab verir. Orqanizm, bəli, bəli. Yetərincə sepsis bir azqa, septiki bir vəziyyətdir. Pasiyent o halda müraciət edir. Dediyim kimi, pasiyent üçün bunun bir əhəmiyyəti yoxdur. Təəssüf ki. Bayaq dediyimiz, əksər hallarda bir ayağın qangrenası, böyük bir şiddətli yaranın başlanğıcı kiçik bir travmadan baş verir. Burada nə baş verir? Barmağın uc hissəsi, əksər insanlara diqqət etsəniz, ayaqda ikinci barmaq digər barmağa nisbən daha uzundur. Bəli. İkinci barmaq daha uzundur, nəticədə ayaqqabının üzərində həmin yer travmaya məruz qalıbdır, kiçik bir travma. Ağrı vermir, insan rahatlıqla yenə eyni ayaqqabını geyinir, təkrari travmalar barmaq üzərində nekrozlaşmaya baş vermişdir. Növbəti bir şəkildə çevirəyim. Diabetik xəstələrdə sinirlərin zədələnməsinə bağlı olaraq, yəni orada müxtəlif qrup sinirlər zədələnir, nəticədə barmaqların, normada budur, barmaqların pəncə şəklində, çəkici şəklində deformasiyalar, əyriliyi baş verir. Nə baş verir? Bu pasiyenti təsəvvürün bir xəyali xəttdir, yer səthidir. Barmaq düz oladuqda, yəni normada, bu travmaya məruz qalmayacaqdır. İnsan gəzir yəni. Amma belə bir barmaq səthi ucu aşağı olduqda isə, bu yer səthini təsəvvür edin, insan gəzdikdə hər dəfə bu barmağın ucu döyəclənir, döyülür və əzilir. Pasiyent də ağrını hiss etmir. Tədricən barmaq ucunda bir qaralma baş verir. Bu da onun ayrı-ayrı formalarında və ya barmağın ucunda əyilməyə bağlı olaraq, burada yenə bir xəyalət xətt təsəvvür etsək, indi burada nə baş verəcəkdir? Üst hissə travmaya məruz qalacaqdır. Baxın, bu üst hissə, nəticədə sıradan gündəlik geydiyimiz bir tərlik, ayaqqabı zəminində
barmağın üstündə, uc hissəsində kiçik bir travma baş verir. Həmçinin burada yenə də sümük strukturuna fikir versək, düz boylama bir görüntü varsa, barmaq əyildiyi üçün barmağın alt hissəsi, belə deyək, ayaq darağı olan hissəsi, biz tipli metatars dediyimiz sahədə, pasiyent deyir ki, doktor, sanki orada bir sümük kümüdür, bərkiyib. Niyə? Çünki bu sümük hissə çökür aşağı. Çökdüyü üçün tədricən, bir də görürsünüz, burada dərinin qalınlaşması və döyənəyin əmələ gəlməsi baş verir. Və bununla da əvvəlcə dəridə qalınlaşma, döyənəyin əmələ gəlməsi və döyənəyin diqqətsizlik edilməsi sonradan növbəti şəkillərə baxsaq, yaranın başlanmasına səbəb olur. Gördüyümüz vəziyyətdirmək? Yenə gördüyümüz vəziyyət, baxın, üçüncü barmaq burada daha aşağıdır, bir xəyali xətt təsəvvür etsək. Nəticədə üçüncü barmaqda uc hissəsinin qaralması. Pasiyent yenə də bizdə, baxın, burada heç bir şey deyil, yəni normal olaraq hesab edib. Və əksər gələn pasiyentlərdə, doktor, mənim şəkərim normala deyir. Hər dəmə olar ki, əksər vaxt bu 300-400 civarında olan bir şeylərdir. İnsanlar yetərincə sarımsaqla, nə bilim, nə ilə şəkəri normallaşmağa çalışır. Ya, üzr istəyirəm, biz çox qabağa getmişik, bizim insanlar Avropa, Amerika tipini qoymuşuq kənara. Ya da biz onlardan arxadayıq. Yəni, bir təsəvvürən dünya deyir ki, diabet varsa nə edəcəksən? Arıqlayacaqsan, nə edəcəksən? Fiziki aktivliyini artıracaqsan və insülin və şəkər əleyhinə olan tabletlərdən İstifadə edəcəksin. Bizimki nə deyir? Mən nə istəyirəm yeyəcəm, hərəkətlik göstərməyəcəm və eyni zamanda o deyilən dərmanlar məni məhv edər, mən o dərmanları istifadə etməyəcəm, bioloji bir vasitə axtaracam. Və həmin vasitə sonunda şəkərin yüksək zəmində davam etməsi. Eyni zamanda mən onu deyim, bu diabetli xəstələrə ki, sinirin zədələnməsi vardır. Bu, bir ilin ərzində diabetə tutulmuş insanlarda olmur. Diabet yaşı 10 il və daha artıq olan insanlarda biz bunu daha çox müşahidə edirik. Ən azı minimum 5 il olmalıdır ki, sinirlər bəli. Bir də görürsün, pasiyentin ayağında yara əmələ gəlir, deyirsən, neçə vaxtı bu diabetin var? Deyir, bir ildə aşkarlanıbdır, bir il varımdır. Bildiyi bir ildir. Bildiyi bir ildir. Bax, məqam odur. Bildiyi bir ildir. Növbəti şəkillərə çevirəyin. Doktor, belə bir ayağın qangrenaya getməsi mümkündürmü və nə qədər müddət alar? Orada baxın, o barmağın uc hissəsindəki qaralma var idi. Həmin qaralmağı biz təmizlədiyimiz zaman orada üfinətli bir qoxulu irinli proses başladı. İyi var idi yəni. O irinli infeksiyanın şiddəti bəs edir ki, bəzən bir günə proses qangrena nəticələnsin. Bəzən də o dəri səthi açılır, irin çölə axır, dəri xaricə axır. Nəticədə infeksiyanın qapalı mühitdə inkişaf edən mikroblar üçün zəmin olmadığı üçün, üfinətli mikroblar dediyimiz, onlar üçün zəmin olmadığı üçün bu proses ləng edə bilir və ya ikinci bir məqam, ayaq damarlar tutulu olduğu zaman ayağa qan gəlmədiyi üçün, bax, damar tutuludur və ayağa qan gəlmir. Qan gəlmədiyi üçün mikroblar da qanlı mühitdə qidalanar. Qan gəlmədiyi üçün nəticədə qan gəlməyən xəstələrdə infeksiyan proses daha uzun müddətdə inkişaf edir. Yəni, bu xəstələrin ayağına tam ki, bir yara varsa, yaranın irəliləməsi 3 ay, 5 ay, 1 il çəkir. Çünki qanlı mühit yoxdur. Amma qanlı mühit olan vaxtı, qidalanan vaxtı isə xəstənin ayağında bu infeksiyon prosesin irəliləməsi bir gün belə yetərlidir yəni. Yəni, maksimum sürətlə də irəliləyə bilər. Bəli, o infeksiyanın şiddətindən asıl olaraq dəyişə bilir. Burada nə görürük? Şəkərli diabetli xəstələrin 8% ümumiyyətlə yer kürəsində populyasiyanın 1% qədərində. Bu seçdiyimiz ən rahat nümunələrdir. Bəli, ən rahat nümunələrdir, çünki ictimai olduğu üçün agresiv görüntünü... Bəli, hər kəsə göstərmək üçün olan, bəli. Pasiyentin ayağında beşik ayaq dediyimiz, diabetli xəstələrin çox az bir qismində rast gəlir, yenə deyiləm. Ayaq tağının orta hissəsi çökür. Burada sanki bir şişkinlik formalaşır. Təəssüf ki, bu xəstələr əksər hallarda bizə gələnə qədər oynaq xəstəlikləri və s. adla müalicə aldım. Təəssüf olsun ki, nəticədə bizə gələndə artıq neuroosteopatiya dediyimiz o sümüklərdə bir deformasiya, bağ aparatının çökməsi, nəticədə ayağın pəncənin orta hissəsinin çökməsi və burada yaranın açılması baş verir. Və bir də diqqət edəcək nəyə? Barmaqlara. Fikir versəniz, sıradan barmaqlar düz deyil, əyilmiş barmaqlardır. Diqqət etdik. Hətta dırnaqlarda belə... Dırnaqlarda belə olan dəyişirik və bir çox hallarda bunlar yanlışlıqla göbələk xəstəliyi kimi hesabı olunur. Əslində, bu göbələk deyil, yenə də o sinir təhsilatının zədələnməsinə bağlı olaraq və qan dövranının zəifləməsinə bağlı olaraq dırnaqlarda baş verən, necə ki, dəridə bir
quruma baş verir, qalınlaşma baş verirsə, eyni proses özün dırnaq səviyyəsində də göstərir. Yəni dırnaqlar da qidalanmır. Digər tərəfdən nə baş verir? Barmaq arası, sıradan bizim barmaqlarımız əgər təsəvvür edək düz olarsa da, burada barmaqlar əyildiyi zaman barmaq arasında olan məsafələr itdiyindən barmaq arası ventilyasiya pozulur. Burada da problem yaranır. Barmaq arasında nəmli mühit yaranır. Bu isə göbələk infeksiyalarının yaranması üçün şərait yaranır. Əksər vaxt biz bu xəstələrin barmaqlarını araladığımız zaman ağ, nəmlənmiş bir mühit görürük. Yəni, kifayət qədər burada problem yaradır insanlar əslində özləri üçün. Məsələ buna görədir ki, dəfələrlə doktorlar diabetli ayaqların gigiyenasından danışırlar. Hətta biz bir neçə efiri sırf diabetli ayaqlara qulluğa həsr eləmişik. Həmin insanlar nə etməlidir, necə ayaqqabı seçməlidir, gündəlik ayaqlarına necə qulluq eləməlidir. Hətta doktorlarımızdan biri vurguladı ki, 2 gün davam edir bizim bunu tələbələrimizə izah eləməyimiz. 2 günümüzü alır, hələ ən bəsit formada. Yəni, biz bunu efirlərə sığdırmağa çalışdıq, saat yarımlara sığdırmağa çalışdıq ki, insanlar mariflənsinlər. Yəni, diabetli ayaqlarınız varsa, bunun özünüz bilmirsinizsə, doktorunuzdan xahiş eləyin sizə izah eləsinlər ki, o ayaqlara necə qulluq eləmək lazımdır, rütubətli qalmamalıdır, nəm qalmamalıdır, siz onları necə qurulamalısınız, necə yumalısınız, necə ayaqqabı geyməlisiniz. Məsələn, burada hətta ayaqqabların xüsusiliyinə belə dəfələrlə diqqət çəkmişik ki, insanlar bu nəticələrə gəlib çıxmasınlar. Doktor, yaxşı, belə bir ayaq sizin qarşınıza gəlib çıxdı. Onun müalicəsi nə qədər çəkəcək? Bu formada məsələn. Bu formada pasiyentin diqqət etsək, burada kiçik bir yara var. Belə olan pasiyentin... Valla, sizə kiçik görünür, mənə kiçik görünmür. Yəni, burada kiçik bir yara vardır. Mənim üçün böyük bir problemdir. Belə bir pasiyent müraciət etdikdə, klinikada yatdığım vaxt, yəni insanların bir yanlış düşüncə olur, nədə? Klinikada yatdım, çoxsaylı sistemlər təyin olundu, mənim yaram yaxşılaşdı. Sistemlər. Əslində, burada yaranı yaxşılaşdıran həmin o sistemlər deyil. Yaranı yaxşılaşdıran pasiyentin klinika şəraitində daha çox uzanıq vəziyyətdə olması, nəticədə buranın travmaya məruz qalmamasıdır. Bu pasiyent bizə dünən müraciət edibdir. Bizə müraciət edənə qədər bir həftə idi bir klinikada müalicə alırdı. Bizə müraciət etdiyiniz zaman biz pasiyentə müalicənin klinikada ehtiyac olmadığını, sadəcə ambulator, yəni ev şəraitində müalicəsinin yetərli olduğunu deyildi. Nə etmək lazımdır? Alt hissəsi qalın olan və burada yara hissəsi boşluqda olan bir ayaqqabı. Xüsus ayaqqablar. Xüsus ayaqqabı. Baxın, yaranın alt hissəsi qalındır və üzrəm, ayaqqabının alt hissəsi qalındır. Yaranın təmas etdiyi hissə isə 1 santim daha çökəkdədir. Nəticədə ora havada qalır. Bununla da əzilmir və bununla da yara pasiyentin gəzdiyi, gündəlik işin gördüyü zəmində belə yara sağala bilir. Növbəti şəkillərə çevirəyim. Keçək zəhmət olmasa növbəti görüntülərimizə. Dabanda quruluq. Bəli, pasiyentlərdə diabetik xəstələrə nə baş verir? Sinirlərin zədələnməsinə bağlı olaraq parasimpatik sinirlər dediyimiz tər vəzisi, pi vəzilərinin İfrazını tənzimləyən sinirlərimiz vardır, parasimpatik sinirlər deyilir. Həmin sinirlər zədələndiyi üçün diabetik xəstələrdə ayaq dərisinin quruluğu, ümumiyyətlə, bütün bədən, xüsusən də ayaq dərisində quruluq. Bu normal insanlarda da olur axı, mən bunu dəfələrlə görmüşəm. Eyni problemdirmi? Xeyr, normal insanlarda da olur, diabetik xəstələrdə bunun rast gəlmə ehtimalı daha çoxdur. Aydındır. Kir aydındır. Əksər hallarda hansı zəmində baş verir normal insanlarda? Corab geyinmir. Corabsız ayaqqabı geyinir, evdə gəzir filan. Çünki corab geymədiyimiz zaman ayaq bilavasitə dəri sanki belə travma olmuş fonunda daimi olaraq yerə zədələnir, məruz qalır deyə məcburan oranın dərisi qalınlaşır. Daha çox bunu kimdə görür? Rayon insanlarında corab geymir, evdə gəzir çox vaxt. Nəticədə burada dərinin qalınlaşması və travması baş verir. Şəkərli diabetli xəstələrdə isə bu corab geydiyi zəmində belə yenə də tər vəzisi, pi vəzisi xüsusən də dərinin nəmlənməsi pozulduğu üçün dərinin quruluğun artması və çatların əmələ gəlməsi baş verir. Bu insanlar bunu sıradan bir çat var deyə qəbul etsə də, amma yetərincə ciddi bir problemdir, çünki bu çatın dərinləşməsi yara əlimizin içindədir. Doktor, reklamlardan sonra gerisini izah eləyək tamaşaçılarımız üçün. Bu arada bir daha vurgulayım, canlı efirimizin nömrəsi 02-585-3515. Ekranın sağ küncündə gördüyünüz həmin nömrələri də götürüb qeyd eləməyi unutmayın. Adətən tamaşaçılarımız bir də bizə geri dönüş eləyirlər, bir daha bizdən soruşurlar. Problem deyil, qeyd eləyəcəyik, sizə məlumat verəcəyik. Amma o nömrələr məhz sizin birbaşa müraciət etməyiniz üçündür. Və Yaşama Gözəl Dirə təşkilatı dəstək olan dostlarımız var. Onlardan birinin çarxını izləyəcəyik. Təşəkkür eləyirik hər birinə və reklamlardan sonra müzakirəmiz davam eləyəcək.
Davam edirik monitorumuzda zilyonka vurmayın deyə bir görüntümüz var. Niyə doktor vurmasınlar? Diabetik xəstələrdən ən çox edilən səhvlərdən biri nədən ibarətdir? Hissiyatın pozulmasına bağlı olaraq bunlar ayaqda yanğı hissi yoxdur. Yəni bunlar aşılayıcı hər hansı bir dərman. Zilyonka, adi spirt, bildiyimiz yod, spirtli yod. Bəli. Bu kimi aşılayıcıların istifadə olunması nəticəsində kiçik bir yara var. Pasiyent sanki yaranı mikrobsuzlaşdırmaq istədiyi zaman əksinə bu zilyonkanı istifadə etməklə o yara defektin daha da böyüdür. Yandırır dərini. Yəni siz özünüzə kömək eləmirsiniz. Bəli, bir mənalı şəkildə bundan özünə ziyan vurur. Məqsədimiz də nədir? İnsanlar bizə müraciət etdiyi zaman bu gelişmənin aradan bu gelişmiş müraciətlərin qarşısını almaqdan ibarətdir. Növbəti şəkillərə çevirək və sürətlə venoz yaralara keçəcəyik. Yoxsa yəni bir plasterdan istifadə edib adi bir plaster, döyənək əleyhinə olan plaster istifadə etməyə çalışıb ki, dəri altında döyənək qopsun. Halbuki döyənəyin səbəbi başqadır. Nəticədə yara mələ gəlibdir. Çevirəyin zəhmət olmasa. Yenə də daha bir yanlış yanaşma. Burada barmaq ucunda kiçik bir yaradır və bir harca bir ay yarma, iki aydan sonra əldə etdiyimiz nəticədir. Bir daha deyirəm, agresiv görüntüləri paylaşmırıq. Bəli, hələ ən yaxşı variantda olan yaralardır. Çevirəyin zəhmət olmasa. Bu VAK aparatıdır. Nədir bu? İrinli yaralarda sulanması çox olan, eksudat dediyimiz yaralarda VAK aparatından istifadə edir. Negativ təzyiq yaradır, mənfi təzyiq. Diqqət etsən, sanki dəri büzüşübdür. Yara içində olan o maye ki var, çirkli su, yaranın irinli bir möhtəviyyat təsəvvür edək, onun daha tez sürətlə sorulmasını, həmçinin yaranın sağalma prosesini sürətləndirir. Keçək zəhmət olmasa, daha belə bir xüsusi cihaz barəsində. Ümumiyyətlə, müasir tip çox maraqlı yanaşmalar verir. Bu nədir, doktor? Bu, bizim bayaq dediyimiz diabetik yaralar qoyduq kənara, indi keçək venoz yaraları. Bəli. Diqqət elə, burada bir at nalıdır. Bəli. Bu da pasiyentin ayağının yarasıdır. Bəli. Hər ikisinin görüntüsü sanki bir eynidir, paslı dəri görüntüsü. Bu xəstədə venoz yaradır. Bəli. Venoz yarada qanın durğunluğu hesabına, orada durğun qan yarandığı zaman damar keçiriciliyi artır. Nəticədə damarımızda olan qan, qanın tərkibində olan dəmir, həmin dəmirin sulfidli birləşməsi dəridə qaralma əmələ gətirir. Necə ki, paslı dəmirin yaratdığı görüntü. Nəticədə venoz yaraya bir xas görüntü formalaşır. Yəni, bu yara, belə bir görüntü varsa, pasiyentlər düşünməsin ki, ayağımda bu şəkər, bir də görsünüz, ayaqda yara olur, uzun müddət bu yara üzərində. Pasiyent hər dəfə axtarır ki, mənim şəkərim vardır. Halbuki, diagnostika, diferensial diagnostika vacibdir. Bu görüntü venoz yaraya xas olan bir görüntüdür. Bu yaranın əmələ gəlməsinin səbəbi isə tamam fərqlidir. Ayağa qan gəlir, gələn qan qalxa bilmir. Yəni, venoz qan, çirkli qan dediyimiz o durğunlaşır və onun zəmində bu yara əmələ gəlir. Bəs nə edək? Növbəti şəkillərə çevirək. Növbəti görüntümüz. Çox maraqlıdır. Bu da eyni bir görüntüdür. Venoz qanın durğunluğu hesabına tərsinə çevrilmiş butulka görüntüsü vardır. Fikir versəniz, bu isə incəlibdir, yuxarı isə baldır, sanki genəlibdir. Növbəti şəkil. Venoz durğunluğun hesabına yaranmış bir problemdir. Bunun bir qədər irəliyəndən sonra orada yara əmələ gəlir. Dediyim kimi, bəs nə edək? Orada durğunluq var. Durğunluğu aradan qaldırmaq üçün iki əsas yolumuz vardır. Bir konservativ olaraq olan müalicə metodları, ikinci cərrahi əməliyyatlar olan. Konservativ müalicə metodu nədir? Oranı hər hansı bir yolla sıxmaq. Bu, dörtlü bandajdır, multikomponent bandaj dediyimiz. Burada yara vardır, yara böyük bir yaradır. Üzərini gümüşlü bir sarğı ilə örtdük və dörd qatlı bintləmə ilə, elastik bintləmə ilə bu xüsusi bir bandajlama növüdür. Nəticədə bu bandajlanır və son görüntü budur. Pasiyent bu vəziyyətdə 5 gün, 1 həftə qalır. Burada qan dövranına mı diqqət yetirilir? Ona görə mi bandajlanır? Məqsəd aşağıda olan durğunluğu sıxıb da durğunluğun qarşısını almaq. Yəni, qan təcrübəsini yaxşılaşdırmaq. Arteriyal gəlir, arteriyal gəlir. Gələn qan gedmir. Bəli, qayıtmır. Həmin qayıtmır, durğunlaşır, onu sıxmağın hesabına o durğunluğu aradan qaldırmaq ki, yara sağalsın. Növbəti şəkillərə çevirək. Və bu, yəqin ki, belə deyək, tip şəraitində, yəni tip işçilər tərəfindən aparılır, insanlar bunu üzə eləyə bilməz. Bəli. Çünki bunu sarmaq özü də var, xüsusi sarğıdır. Bəli, bu barədə də danışmışdıq. Bu da sarğının bir görüntüsü də həmin dörd qatlı bandajın bir görüntüsüdür. Burada kompresiyanı ancaq doktorlar əldə eləyə bilir, insanlar yox. Eyni bir görüntünü, hansı ki baldır nahiyyəsində qaralmış bir görüntü, bayaqçında fərqlidir. Venoz yaradır, amma dərin venaların zədələnməsinə bağlıdır. İdentik bir görüntüdür sanki, amma burada
səthi venalarının yaratdığı dəridə qaralma və yekun olaraq yaranın əmələ gəlməsi. Bu halda isə, bax burada varikoz düyünləri görə bilirik, qıvrılmış damarları görə bilirik. Bu tamam və fərqli situasiyadır. İkisində də venoz durğunluq zəminində baş veribdir. Bayaqkində sadəcə bu xəstələrə 4 qatlı bintləmə etdik və bu xəstələr ömürlük olaraq corab geyinməlidirlər. Çünki corab ki çıxarıldı, ayaqda yara açılacaqdır təkrar və o qaralma təkrar daha da artacaqdır. Çünki dərin venalar zədələnib, dərin venaları bərpa etmək təəssüf ki, bugün müasir tibbdə dünyanın heç bir ölkəsində mümkün deyildir. Amma burada identik bayaq dediyim görüntüdür. Qıvrım damarlarımız vardır, varikoz vardır, dərin venalar normaldır, qaralmış bir sahə vardır. Bu pasiyentdə nə edirik? Növbəti görüntüdə baxaq. Əməliyyat edə bilirik. Əməliyyat, lazerlə əməliyyat edə bilirik. Növbəti görüntü çevirək. Doplerin nəzarətidir mi? Bəli, doplerin nəzarətində. Lazerlə əməliyyat edirik və əməliyyatdan əvvəl bir aylıq bir sorun görüntünü təqdim edə bilirik. Bu durğunluq aradan qalxdığı zaman... Bu, Özbəkistandan bizə müraciət edən pasiyent idi. Harasa bir ay, bundan bir ay yarım bundan əvvəl müraciət eləmişdi. Orada yaşayan Azərbaycanlı gəldi, biz əməliyyat eləmişik. Və o durğunluq aradan qaldırılır lazer əməliyyatı hesabına. Yekunda burada bir yara varsa, həmin yaranın sağalması baş verir. Yəni, problemi aradan qaldırdığımız üçün yara da öz başına artıq sağalacaq. Əlbəttə ki. Növbəti şəkildə çevirək. Bu, lazerdir. İki həlqəli olan 1470 nanometr olan lazerdir və diqqət edək, insanlar əksər hallarda lazer əməliyyatı dedikdə lazerlə öt kisəsi, lazerlə keser, lazerlə ayrı-ayrı əməliyyatlar. Halbuki bugün lazer əməliyyatları yetərincə çox az saydadır, onlardan biri də varikoz əməliyyatıdır. Məsələn, eksimer lazer var göz əməliyyatı. Varikoz xəstəliyi zamanında bəli bir daha vasitə lazer generatoru, lazer enerjisindən istifadə olunur, lazer katetrindən istifadə olunur və bunun vasitəsi ilə həmin durğunluğa səbəb olan bir borudursa, o boru bağlanılır, belə deyək, yandırılır. Nəticədə o durğunluq aradan qalxır və yekunda bayaq dediyimiz trofiki xora, xroniki yaranın sağalması baş verir. Sözü gedən lazer budur, digərləri isə endoskopik və laparoskopik cərrahi müdaxilələrdir ki, növbəti şəkildə çevirəm. Bunların da hər birinin özünün, belə deyək, müdaxilə sahələri var. Doktorlar məsləhət bildikləri. Burada bugün çəkdiyimiz bir şəkildir. Biz deyim ki, İstanbul İNES Klinikasında işləyirik İnnovativ Damar və Podriyatiya Mərkəzi olaraq, həm də ayda bir dəfə Gəncə şəhərində fəaliyyət göstəririk. Hal-hazırda da mən bugün Gəncədən bura gəldim. Demək, bugün Gəncədə baxdığım bir pasiyentdir. Pasiyentin şəkil görüntüsü belə qədər aydın alınmayıb, sözümün canı burada nədən ibarətdir? Qıvrım damarları var pasiyentin, eyni zamanda qıvrım damarları və orada qara ləkələr vardır. Buradan aşağıya gələn. Və orada qara ləkələr vardır. Bu qara ləkələr həmin damarın yaratdığı ləkə deyil. Bu, diabet fonunda diabetik dermopatiya dediyimiz, hər iki baldırda, əksər halarda identik bir görüntü olur, simmetrik daha doğrusu görüntü olur. Hər iki baldırda qara nöqtə şəklində ləkələr əmələ gəlir. Qalıcı mı? Qalıcıdır. Qalıcıdır. Amma o ləkələr dərinləşib bir araya çevrilirmi? Yox. Necə ki, yaşlananda dərin üzərində ləkələr əmələ gəlir üzdə, boyunda. Bu da o tipdə olan bir ləkədir. Məsələn, bu pasiyent yesüntükidə olmuşdu. Ona deyiblər ki, biz sizi əməliyyat edək, orada hansısa bir filialda, orada bir əməliyyat edək və bu qara ləkələr də aradan qalxsın. Halbuki, mümkün deyil. Ən azından mən pasiyentə bayaq izah eləmişəm ki, sizin sol ayağınızda da bu ləkə var. Amma sol ayağınızda damar problemi yoxdur. Sağ ayağınızda damar problemi var, amma ləkə var. Nə aidiyyatı? Əgər damara bağlı olsaydı, solda niyə yaranırdı? Yəni? Bu məntiqlə. Və mən bayaqki görüntü, hansı ki lazer əməliyyatına bir daha vurgulayım. Lazer əməliyyatları biz hər zaman vurguluyuruq. Kəsik, tikiş olmadan yerli anesteziya ilə icra olunur. Və ağrısız deyə bilərik mi? Və praktik olaraq ağrısızdır. Bunu izləyicilərimiz bizim həm Facebook, həm Instagram səhifəsində dəfələrlə görə bilirlər. Dəfələrlə görə bilirlər. Və ayıq şəkildə. Ayıq şəkildə bunu görürlər. Və bu əməliyyatları, bayaq dediyimiz diabetik xəstələr ki var, hansı ki bir kiçik travma oldu, yara əmələ gəldi. Bu əməliyyatı əlbəttə ki, diabetik xəstələr üçün çox əlverişlidir. O baxımdan ki, kəsik yoxdur. O baxımdan ki, narkoz yoxdur. Çünki diabetik xəstələrdə əksər halda nə rast gəlir? Diabetik nefropatiya dediyimiz böyrəklərinin zədələnməsi, qanda zəhərin, kreatinin dediyimiz göstəricinin yüksəlməsi baş verir. Amma lazerlə etdiyimiz zaman narkoz olmadığı üçün nəticədə böyrək fəaliyyəti bizim üçün o qədər də bir önəmli deyildir.
Bu xəstələrdə həmçinin, məsələn, mən ötən həftə bir pasiyenti yenə Instagramda canlı yayımda əməliyyat edir, 82 yaşında bir kişini. Mən 78 yaşında bir pasiyenti əməliyyat etmişdim, amma 82 yaşında pasiyenti əməliyyat etməmişdim açığı. Varikoz xəstəsi və ayağında yara var idi, xroniki bir yara var idi, bir ildir sağalmayan yara var idi. Mənə sual verdi, doktor, bu 82 yaşı var, bunu niyə əməliyyat edirsiniz? Pasiyent corab geyinə bilmir. O baxımdan bu pasiyent rahatlıqla, pasiyent özü deyir ki, doktor, bəlkə mən həyatın işini bilmək olmaz, 1 il yaşayacam, 10 il yaşayacam, 82 yaşım var. Amma mən corabdan yaşamaq istəmirəm. Yəni, istəmir geyinmək. Və bu yaşda da hər halda... Hər yaşda da, yəni sözümün canı ondadır ki, hər yaşda da biz bu əməliyyatları uğurla icra edə bilirik. İnteraktivimizin bir sualı var idi. Tamaşaçılarımızdan soruşduq ki, spirtli içkilər ayaqda xoraların yaramasına səbəb ola bilərmi? Görək nə düşünür tamaşaçılarımız? Faizlər zəhmət olmasa deyin. Bəli deyənlərin faizi 17-dir, 31 faizi isə xeyr deyə düşünür, qalanları isə neytral yanaşıb bizim bu sualımıza. Doktor, siz aydınlıq gətirir. Çox gözəl bir sualdır. Baxın, siz bayaq deyəndə mənə doğrudan diqqətimi çəkdi. Sıradan spirtli içkilər, yəni, belə deyək də, toyda, şənlikdə bir aludəçi olmadan istifadə edilən spirtli içki qəti şəkildə ayaqda yaraya səbəb ola bilməz, kroniki bir yaraya səbəb olmaz. Amma aludəçilik olanda, suyu istifadə olanda nə baş verir spirtli içki zəminində? Mədədən B12 vitaminin sorulması pozulur. B12 vitaminin sorulması pozulur. Məsələn, mən indiyə kimi istəyirəm, 2 xəstə görmüşəm elə. Çünki bizdə bilirsik, Rusiya kimi deyil, yəni alkoholiklər yetərincə azdır o baxımdan. B12 vitaminin sorulması pozulur deyə, nəticədə bayaq diabetli xəstələrdə olan sinirin ölməsi və yaran açılması, B12 vitamini pozulur deyə, bunlarda ağrı hissi ölür. Eynən diabetli xəstələr kimi başlayır ayaqda yaralar əmələ gəlməyə. Və bu yaranın əmələ gəlməsi sadəcə diabetli xəstələrdə bir də immun sistem zəif olduğu üçün bu yaralar daha fulminant formada, agresiv şəkildə irəliləyirsə, bu pasiyentlərdə nisbətən daha lənk formada irəliləyir. İkinci tərəfdən bu xronik alkoholik olan xəstələr həlbəttə ki, əksəriyyəti baxımsız xəstələrdir. Baxımsız olduğu üçün onlar həmin yaranın ciddiyyətinə varmadığı üçün, bəli, bunlarda da bayaq diabetli xəstələr üçün xronik bir yaranın əmələ gəlməsi və ətrafın itirilməsinə qədər gətirib çıxarda bilir. Və qısaca olaraq siqaret, doktor, ona da toxunun zəhmət olmasa, həm bu anti-PR-ımız olsun, həm də ki, tamaşaçılarımız məlumatlansın. Siqaret məsələsi belədir, əlbəttə ki, çox saylı zərərləri vardır. Bu, xərçəngdən tutmuş, damar tutulmasından tutmuş, çünki damarların daimi spazm baş verməsi, dodaqla çəkirsə dodaq xərçəngi, ağciyar xərçəngi, bəli-bəli, qida borusu çox saylı olaraq fəsadları yarana bilir. Həmçinin xroniki yara olan xəstələrdə bir ortaq cəhət odur ki, onlarda hipoksiyan olması, oksiyen çatışmamazlığın olması, siqaret zəminində bunun daha da çox rast gəlir. Eyni zamanda obliterasiya edici endartrit dediyimiz və ya başqa adından burger xəstəliyi, trombangit dediyimiz bir xəstəlik vardır. Gənc insanlarda rast gəlir bu xəstəliyə. Burada xəstəliyin əmələ gəlməsi bilavası siqaretə bağlıdır. Yəni, siqaret istifadə edir, yara əmələ gəlir. Siqareti dayandırmasa, əsla yara sağla bilməz. Sadəcə bu xəstələr nə deyirlər? Doktor filan kəs 70 yaşı var, siqaret çəkdi, niyə yara yoxdur? Amma məndə var. Bilirsiniz, bu orqanizm immun sisteminin həmin siqaretə qarşı verdiyi bir reaksiyadır. Bu, hər kəsdə eyni deyildir. Necə ki, allergik reaksiyalar hər kəsdə eyni deyildir. Yəni, bunu özünüzə belə deyək, yaxşı örnək kimi götürməyin ki, kimsə filan yaşında kəsirsə, gəlirsə ayaq üstə və ona bir problem törətməyibsə, mənə də törətməyəcək. İstənilən halda orqanizmə zərəri vardır. Təşəkkür edirik, doktor, sizə gəldiyiniz üçün. Vaxtımız ümumiyyətlə necə gəlib, necə keçdi, heç bilmədik. Bizə izləyən tamaşaçılarımıza təşəkkürümüzü bildiririk. Gözləriniz var olsun, sağ olun ki, o vaxtı bizə ayırdınız və izlədiniz. Bizdən sizə, belə deyək, haradasa dəyərli məlumatlar çatdırsa, nə xoş bizə. Auditoriyamıza təşəkkürümü bildirirəm. Çox sağ olun gəldiyiniz üçün və bizi izlədiyiniz üçün. Və biz də bu həftəyə öz öhdəmizə düşən missiyamızı yekunlaşdırırıq. Növbəti həftədən yenə hər zaman olduğu kimi dəyişilməz olaraq günorta saat 2 tamamdan 4-ün yarısına qədər sizin qarşınızda olacaq. Yenə də doktorlar studiyamızda olacaq, yenə müzakirələrimizlə və sizə xidmətimizlə. Təşəkkür edirik, özünüzə yaxşı baxın, ayırvedə qalın.